Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Çiçək Rzayeva vəfat edib. Big Az'ın məlumatına görə Rzayeva Çiçək Məhməd Hüseyin qızı ötən gün 77 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Çiçək Rzayeva 1944-cü ildə Bakıda anadan olub. Onun Azərbaycan arfa sənətində müəllimi Ayda Abdullayevadan sonra böyük xidmətləri olub.